Hər kəsə salam, kanalıma və yeni vloquma xoş gəldiniz. Gəlin birlikdə mənim geyim dolabımı səliqəyə salaq. Əgər mənim videolarımı bəyənirsinizsə, o zaman kanalıma abunə olun, mənə dəstək olun ki, tez-tez vloqlar paylaşım. Bunları təmiz boşaltdım. Həm də qəşəng sildim. Oy, qəşəng sildim hər yeri. Bunları isə saxladım. Gördüyünüz kimi keçən dəfə bunları təmizləmişdim. Pencəklər falan da onları mən heç dəyməyəcəm. Uşaqların kurtkaları falan onlardır. Bir də mənim çantalarım. Yay paltarlarını keçirəcəm bura. Qışlıqları bura. Burada isə xaos yayla qış paltarları bir-birinə qarışıbdır. Bunları ayırt etmək lazımdır. Hava da istidir. Aynanı açmışdım ki, biraz hava gəlsin içəri. Başlayayım indi bunları yerləşdirmeye. Hələ ki bu qədər yığışdıra bildim. Düzdür, tam da səliqəli olmadı, amma yenə də çalışdığım qədər yığmaq istədim. Hələ burada nə qədər paltarlar var. Yığışdırarkən bu donumu gördüm. Çox qəşəng bir dondu. Belə mavi rəngdədir, qəşəng. Bilmirəm ki, videoda nə bilə düşür, amma qəşəng mavi rəngdir də. Toy olmadı ki, harası bir toya geyinim yayda. Daha bunu da yığışdıracağım. Deməli, bu tripodum buradan qırılmışdı, baxın. Burada əslində tutacağı var idi. O qırıldı. Mən də buna bitişdirmişəm bir yerdə. Ki bəs düşməsin də. Yoxsa baxın, bu ayrılıb, qopur düşür də. Ona görə biraz məndə çətin oldu çəkiliş etmək. Baxın, bu vəziyyətdə çəkirdim. Bura telefonu qoyurdum, buradan çıxırdı tez-tez. Qorxuram telefon yerə düşər. Hardasa səliqəlidir deyə bilərik, hardasa. Gəldim bir stəkan çay içməyə. Option nə oldu? Deməli, çəkiliş etdiyim yerdə tripodum dibindən qırıldı və telefon şappıltı ilə düşdü yerə. Dəhşət, çexolun deməli yumuşaq yerinə düşdü və telefon xəsarət almadı. Bir sözlə xəstəxanalıq olmadı. Şükür. Amma çəkilişi dayandırdım, çünki tripodsuz mən çəkiliş edə bilmirəm. Ancaq onunla çəkiliş. İndi bir təhər quraşdıraram, baxaram, əgər düzəlsə davam edəcəm. Amma düzəlməsə çəkiliş etməyəcəm. Yəni mənə tripod lazımdır, təcili, bir də dırnaq üçün plisos. Bu ikisini mən mütləq sifariş etməliyəm. Bu da deməyimdə var idi, yoldaşım almışdı. Dedim, onunla qəşəng çay içeyim. Durum davam edim.
Getdim, biraz uşaqlarla məşğul oldum. Yoldaşımın paltarları orada qalacaqdı. Çünki gəlib baxmalıdır, nəyə geyinəcək, nəyə giyməyəcəksə onları artıq seçməliyəm. Buranı belə yığdım. Hardasa səliqəli oldu. İnanın ki, bayaqdan üstündə oynayıram ki, səliqəli olsun. Açanda şkafı belə xoş gəlsin. Bunları da hələ ki belə yığmışam. Yuxarıda yoldaşımın paltarı, aşağıda məndən qızımın. Bizim paltarlarımız çoxdur deyənə yay paltarlarını aşağıdan yığdım. Belə. İndi bunları yerləşdirim. Axır ki, deyə bilərəm ki, işimi qurtarıram. Bunları da bura qoyacağam. Bu mənim lampamdır. Bunu əslində mən bilmirəm, hələ ki saxlamışam. İşlətmirəm də, daha doğrusu qalıb hələ ki orada dedim. Qoy dursun orada arxada. Bu da mənim ütümdür. Çox qəşəng ütüdür. Bunun linki Instagram səhifəmdə var. Kim istəsə keçib oradan baxa bilər. Çox qəşəngdir. Çox əlverişlidir də bir sözlə. Sonra burada remen şoklar var. Remenləri də istəyirəm. Bura qoyum. Belə bir karton qaba qoymuşam. Sonra burada səliqəli. Sonra, baxın bu mənim korsetimdir. Almışam, güya taxıram. Amma hələ ki taxmamışam. Arada taxdım, elə ki şey effekti var idi ki. Yadımdan çıxır hər dəfə. Ona görə onu da qoyacağım buraya göz qabağına. Belə. Qəşəng səliqəli oldu düşünürəm. Burada belə oldu. Hə. Bu da mənim çantamın organizer idi. O içine çantaları yığıram. Qoydum lap arxaya. Bunlar dokumentlərdir. İçində şəkillər var falan, belə şeylərdir. Bu da bizim yay paltarlarımız. Hamısını ümumi qoydum bura. Bir də indi birdən bunu da yerləşdirim. Bir də burada veşilkalar var. Bunları da yerləşdirəcəm. Burada bir koftalar da qalıbmış. Tərtəmiz. Bir dənə şüşələri falan, bunları saxlayıram sabaha. Sabah artıq boş vaxtımda siləcəm buraları. Evdə ümumiyyətlə plisoslanıb silinməlidir. Əsas odur, şkafla qurtardım. Tərtəmiz oldu. Bir dənə o paltarları seçəcəm. Buraları səliqəyə saldım. Tripodu çox güman ki artıq atacağım. Çünki telefon saxlamır ucu. Güngül biraz paltarlar çıxmışdı. Onları da aparıb qoyacağım hamama. İşim qurtardı burayla. Yüngülvari bazarlıq deyək də buna. Yoldaşım mandarin almışdı. Uşaqlara bu Nestle kaşasından verirəm. Çox bəyəndirlər bunu. Pantinin bu saç yağı endirmə düşmüşdü Rahat Marketdə. 7 manat neçəyəsə 9 manatdan düşmüşdü. Götürdüm. Çünki məndə o dibində qalmışdı birində. Ona görə götürdüm ki, qızapaz dursun. O bitəndə bunu istifadə edərəm. Sonra süd, bir də pesok, şəkər tozu. Nardan sonra dırnaqlarım bu vəziyyətə düşdü. İndi birlikdə bunları yeniləyəcəyik. Düz əslində istəyirdim biraz da qalsın. Sadəcə istədim ki, dəyişim artıq. Forması da xoşuma gəlmir. Ona görə birlikdə gəlin dəyişək. Əslində pilisos sifariş etməliyəm. Sadəcə hər dəfə yadımdan çıxır deyənə belə idarə edirəm. Bir dənə bunun ətrafını təmizləyim poşerlə və sonra artıq keçəcəm içini və kutikulanın dibini təmizləməyə. Necə baxıram deyəsən ekranda yaxşı görsənmir dırnaqlarım. Ona görə keçdim, kameranı qoydum bu tərəfdən ki, belə çəkim. Belə bir hal alındı. Bu dırnağımı qanatmışam. Bir də bunun dibini təbii ki ehtiyatsızlıqdan.
Səzoda nəticə qəşəng olsun. Bir də bu dırnağımı bir balaca uzatmaq istəyirəm. Çünki opsilərə baxanda bu qısa olur. Düşünürəm bunu bir dənə uzadacağım. Всё. Akrigeli mən ilk dəfə də alırdım. Quru fırça ilə mən tətbiq edirdim deyə palçıq kimi qalırdı. O da sağ olsun izləyicilərim yazdı ki, bəs fırçayı spirtlə həll edin və ondan sonra artıq yaxın. Əslində mən bu barədə bilmirdim. Həqiqətən də sağ olsunlar ki, mənə dedilər. Və bunu göndəririk bişməyə. 30 saniyə bəs edir. Yapışqanlı olurdu, yəni yapışır. Ona görə spirtlə belə götürürəm. Üstündə pilkalayıram. Belə. Всё, bu da bizim nəticəmiz. Belə bir şey alındı. Bir balaca bunu uzatdım, bunu da biraz uzatdım. Bunu istədim uzadım, amma dedim ki, uzunluq bəs edir mənə. Belə yaxşı oldu. Pis olmadı əslində. Əsas məsələ qaldı rəng seçmək. Məndə deməli belə Miss Fidinin belə gel lakları var. Bir dənə buraları yığışdırım, səliqəyə salım, tozlu falan yerləri. Instagramda da yazırdılar ki, mənə əsasən belə yumru yaraşırdı, kvadrat yaraşmır. Həqiqətən də əlimi kobud göstərir. Bir stakan çay içim və sonra davam edim. Buralarda toz falan hər şeyi sildim, yığışdırdım. Dəsmalı da götürdüm gördüyünüz kimi. Çünki tozlu iş bitdi. Bir dənə sonra bunun üçün edəcəm. Məndə belə bir primer var. Hər zaman bundan istifadə edirəm. Artıq 3-cü flakondur ki, alıram. Buju bitir və yenisi almışdım, orada durur. Artıq iti dırnaqlar deyir, heç bir yeri lezvalamayacaq. Mən ümumiyyətlə gel bərkitmə çox vaxt etmirəm. Demək olar ki, vəbşi etmirəm. Mən ancaq baza ilə bərkitmə edirəm. Bazayı bir nazik qat çəkirəm, quruduram və sonra ikinci qatı da nazik yenə tətbiq edirəm, bərkiyir də. Ona görə gelə ehtiyac olmur. Tipsi məndə çox qəşəng getdi, xoşuma gəldi nəticəsi. Burada sadəcə bir balaca ayrıltı oldu, bir də bu qıraqlarda. Ola bilsin ki, mən yaxşı etməmişəm, onu yaxşı pilkalamamışam və yaxud bazanı yaxşı tətbiq etməmişəm deyənə o ayrılmalar oldu, amma ən çox vaxtı elə mən baza ilə belə bərkitmə edirəm. Bitirim bunları, sonra isə bunu fikirləşəcəm ki, necə edim. Çəkdiyim zəri sildim və belə sadə qırmızı rəng elədim. Baxın, belə bir şey oldu. Amma üstünə hələ ki top əlavə etmədim. Dizayn etmək istəmədim deyə belə sadə bir şey elədim. İndi üzərinə top çəkəcəm. Topu məndə budur. Hamısını çəkmişəm. Bir dənə bu qalıbdır. Buna da indi çəkim. Sadə istədim qalsın belə. Belə daha çox bəyəndim. Əyriliklər çoxdur. Məndə həmişə olur bu əyriliklər.
Luminar'a getmişdim. Oradan 50 dənəli belə şam aldım. Mən çaynik altlığının içinə qoyuram, yandırıram və çay dəmlənir. Belə deyim, qiyməti Luminar'da 3.50 idi. Amma əvvəl 4 manat alırdım. İndi qiyməti ucuzlaşıbdı orada. Kim istəyirsə oradan ala bilər. Luminar Krazində, düz Aygün Molun yanında yerləşir ünvan. Orada qəşəng şeylər çoxdur. Yəni keçib baxa bilərsiniz.